Şirvanda baş veren yol qəzasında xəsarət alanlar var. RTV reporta istinadən xəbər verir ki, hadisə Şirvan şəhərinin mərkəzində qeydə alınıb. Belə ki, Mercedes markalı avtomobil digər avtomobillə toqquşub. Qəza nəticəsində şəhər sakinləri 1997-ci il təvəllüddü, Fərəcov Rəşad Müseyiboğlu və Əliyev Fərid Bəhmənoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Xəsarət alanlar Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.